Novruz bayramına bir neçə gün qalır. Bu münasibətlə bayram süflərinin müxtəlif təamlarla bol olmasına xüsusi fikir verilir. İnanca görə növbəti ilin uğurlu, bərəkətli olub-olmaması məhz bundan asılıdır. Hər kəs çalışır ki, bayram süfrəsi heç kəsin süfrəsindən əskik olmasın. Əməkdaşımız Novruz ərəfəsində Lənkəran bazarındakı qiymətləri öyrənib. Bugünlərdə Lənkəran bazarında sıxlıq müşahidə olunur. Artıq əksər ailələrdə bayram süfrəsi üçün bazarlıqlar tamamlanıb. Xanımlar Novruz şirniyyatlarını hazırlamağa başlayır, kişilər isə ailələrini lazım olan ərzaq məhsulları ilə təmin etməyə çalışırlar. Novruzun xüsusi təamları, atributları var ki, onlarsız süfrəni təsəvvür etmək olmaz. Bəs bazardakı qiymətlər hər kəsin cibinə uyğundurmu? Balaca səmanlılar 80 köpüyədir, bazar edilmiş səmanlılar 1 manat 50 köpüyədir. Düyülərdir, Haşimi düyü 3 manat 50 qəpiyədir, Həsəni 3 manatadır, bunlar astaran düyülərdir. Qiymətlər də 1.50, pomidordur, 1.50 xiyardır. Meyvələrdən də ki, almalardır, 1.60-a var, 1.80-a var, mandarin 1.50, banan da 2 manat 50 qəpiyədir. Novruz süfrəsinin əsas bəzəyi rəngarəng çərəzlər və şirniyyatlardır. Çərəzlərin bir qisminin qiymətində artım müşahidə olunsa da, bir qisminin qiyməti keçən il olduğu kimi qalır. Məsələn, qabıqlı fındıq ötən ilki kimi 5-6 manata təklif olunur. Fındıq ləpəsi isə ötən il 8-10 manata olduğu halda bu il 10-14 manata qalxıb. Ərik qurusu 5-7 manat idisə, hazırda 9-16 manat arasındadır. Bir sözlə, çərəzlərin çeşidləri bol və qiymətləri müxtəlifdir. Satıcılar deyir ki, hər kəs cibinə münasib olan alır. Banan qurumuşu var 8 manata, sonra xırdanına 8 manata başlayır, drajelər başlayır 15 manata, ləbləbin oxud başlayır 5 manatdan 6 manata kimi. Yəni hər kəsin imkanı nəyə çatır o cürünə alır. Şokoladlar da heç kəsin Novruz süfrəsindən əksik olmur. Əksər alıcıların büdcəsini nəzərə alan satıcılar şokoladların orta qiyməti olanını piştaxtaya çıxarıblar. Fürsətdən istifadə edib alıcıların da fikirlərini öyrəndik. Balıq da ucuzdur, cücə də ucuzdur, meyvələrimizdə biraz bahatçılıq var, tərəzlər də biraz bahadır. Bazar da bir gün baha olur, bir gün ucuz olur. Baha da olsa məcburuyuq bayram süfrəsinə görə alay süfrəmizi bəziyək. Alıcıların da dediyi kimi ət məhsullarının qiyməti münasibdir. Toyuğun kiloqramı əvvəlki kimi 2 manat 50 qəpik 3 manat arası olaraq qalır. Cənub bölgəsində Novruz süfrəsində ləvəngi balıq və tərənin dolması mütləqdir. Bu məhsulların qiyməti də nisbətən ucuzdur. Bayram üçün ziyar balığı alırlar qızım. Xonçaya qoyurlar ki, xeyir bərəkət gətirsin. Qiyməti 5 manat. Tərənin 5 dənəsi 1 manatdır. Bayramlardan asılı olmayaraq süfrəniz bol, ruzili, bərəkətli olsun. Əfsun Ələsgərli, Nail Əliyev, Lənkəran.